Biliklər və bacarıqlarınızı sataraq internetdən böyük miqdarlarda pul qazanmaq. Bu videomuzun məsələsi budur. Çox uzatmadan başlayıq videomuza və bir də başlamazdan əvvəl aşağıdan Texno Klub kanalımıza abunə olub videoya like atarsanız, bu formada pul qazanma videolarımızın davamı gələcək. İlk öncə saytımıza daxil oluruq. Mən bunu ətraflı formada baş salacam. Diqqətlə dinləyin, çünki həqiqətən də vallahi baxın mən vallahi deyirəm burada. Vallahi burada Çox böyük miqdarlarda pul qazanmaq olur. Deməli, saytımızın adı Fiverr-dır. Çoxunuz bu saytla tanışsınız. Bəlkə saytın adını görüb videodan çıxanlar da olacaq. Mə təfsir edirəm ki, çıxmayın, çünki mən buranı ətraflı formada göstərəcəm sizə. Formada saytımıza daxil oluruq və hər şeyi mən burada ətraflı göstərəcəm sizə. Buradan join bölümündən klik edərək hesab aça bilərsiz Google hesabınızla və ya həm də Facebookla, Apple şəxsiyyəti ilə və ya həm də digər şeylərlə hesab aça bilərsiz. Biz buradan Google ilə hesab yaradırıq. Baxın, keçən videomuzda bəlkə aprel ayında falan mən video yayınlamışdım 5-6 ay bundan əvvəl. Orada hesab açmağa falan göstərməmişdim, amma burada mütləq göstərəcəm mən sizə. Hesabınızı Google hesabı vasitəsilə açırsınız bu formada. Daha sonra bu saytın əsas iş birin spinləcidir. Hamsını mən sizə baş salacam, hesaba çaçaq. Sabımızı açdığımızda bizə bu formada belə bir şey gələcək ki, Fiverr-in proqramını yükləyin. Burdan download-çu app desəsiz, buradan daxil olub Play Store-dan rahat bir şəkildə yükləyə bilərsiniz. Oradan da yükləyib istifadə etməyinizi tövsiyə edirəm ki, saytına nisbətən daha rahatdır. Amma mən indi yükləmirəm sizə. Saytın həm iş birin spin baş salacam, həm də Hesabınızı açarkən nələrə diqqət etmək lazımdır, onları göstər. Gördüyünüz kimi bizdə də ingilis dilindədir, sizdə də yəqin ki bu formada olacaq. Sağ üstdən 3 nöqtəyə klik edib buradan translate deyərək türk dilini, Azərbaycan dilinə istədiyiniz kimi çevirə bilərsiniz. Baxın gördüyünüz kimi çevrildi. Buradan bütün məlumatlarınızı daxil edirsiniz. Baxın deyirik ki, bizə nə aradığınızı söyləyin. Baxın burada başlamaq bölməninə klik edirsiniz və bütün nə məlumatlarınız var, bura daxil edirsiniz. Burada Ətraflı formada daxil edirsiniz. Deyir ki, bizə nə aradığınızı söyləyin. Ehtiyacım var, yəni ehtiyacınız varsa bura yazırsınız. Ehtiyacım var deyərkən satış və ya həm də məlumat satmaq, bilgi satışı. Formada yazırsınız və gördünüz kimi sizdən nəyi bildiyinizi soruşur. Qrafik dizayn deyilir, dijital pazarlama yazılımcılıq və çeviri, daha sonra video animasiya, yəni bunlar hamısı kateqoriyalardır. Müzik və səs. Sizin hansından anlayışınız varsa, məsəl üçün mənim burada qrafik dizayndan anlayışım var. Dijital pazarlamadan şəxsən anlayışım var. TikTok TikTok səhifəmi izləyənlər bunu çox gözəldir. Yazarlığ və çeviri deyir. Baxın, burada da var. Video və animasiya var. Videoya animation-dan, yəni animasyadan anlayışınız varsa, seçə bilərsiz. Səs və müzik və səsdir. Əgər DJ-likdən anlayışınız varsa və ya həm də musiqi düzəltmə proqramlarından, bit düzəltmə proqramlarından anlayışınız varsa, seçə bilərsiz buradan. Daha sonra proqramlaşdırma və texnologiyadır. Burda da yəni proqramistlikdən anlayışınız varsa, bunu da seçə bilərsiz. Məsəl üçün mənim də burdan orta səviyyədə olsaan laxim var, veri deyir, yəni məlumat deyir. Bu da sayt kimi bir şeydir. Saytdə məlumatlar yayınlayırsınız, o deyir. İşlətmədəki biznes demədi. Yəni siz orta əl əlinizdə olan biznesinizi reklam edə bilərsiniz. Fotoqrafçılıq da, yəni şəkil çəkən kimdə, yəni bu formadakımin şəklini çəkib ona effekt falan vermədir. Biz buradan misal olaraq qrafik dizayn seçirik və buradan göndərmək deyirik. Yəni bu bizim artırdığımız kateqoriyadır. Bunu seçirik, hərpsi tamam deyib layihə bacarığı ilə oluşturuldu. Burdan kapatını deyirsiniz və daha sonra gördünüz kimi açıldı və burada bizə açıq səhifələr çıxdı bizim qarşımıza. Çünki biz bura mən indi bunu sizə göstərmək üçün bu formada daxil oldum. Mən bura bir alıcı kimi daxil oldum. Satıcı kimi yox. Siz buradan onu da seçərək alıcı yox, satıcı formasında daxil ola bilərsiniz. İndi mən burada sizə əsas bir şey deyim ki, yəni ən vacib məsələlərdən biri də budur ki, əgər kompüteriniz varsa, kompüternizlə daxil olmağı tövsiyə edirəm ki, özünüz gördüyünüz kimi çox məlumatı məndən soruşmadan birbaşa saytın əsas hissəsinə atdı. Yəni birbaşa soruşdu ki, sən kimsən və nə axtarırsan? Bu sualı verdi. Normalda kompüterdə açdığınızda sizə birbaşa hesabınıza qarşınıza gətirəcək ki, bura telefon nömrəsi, Facebook hesabı, Instagram hesabı falan əlavə edin və belə-belə şeylər göstərcə. Daha sonra özünüzün nə satacağınızı, hansı kateqoriyada xidmət göstərdiyinizi falan soruşacaq. Yəni ona görə də mütləq deyirəm ki, kompüteriniz varsa, ən azından bir notebook varsa, notebookla qeydiyyatınızı açın bura və başlayın o formada idarə edin. Bir də Keçən videomda da çox söz yazmışdı. Bunu mən, məncə istifadə etmək üçün ingilis dilinə də ehtiyac var. Düzdür, ingilis dilini bilirsizsə çox gözəl. Bilmək isəsə orta səviyyədə bilməyiniz yaxşıdır ki. Bəzi şeylər burada var ki, məsəl üçün siz dedim ki, burada xidmət göstərəcəksiniz. Məsəl üçün musiqi kateqoriyasında xidmət göstərirsiniz. Bir biri Amerikadan gəlib sizə yazır ki, "Salam mənim üçün falan sözlə musiqi üçün bir ehtiyacın. Yəni musiqinin arxa fon musiqisi mənim üçün hazırlayın, daha doğrusu mahnının arxa fon musiqisini mənim üçün hazırlayın. Bunu deyəcəksizsə, sizin də anlaşınız var, başa düşəcəksiniz, onun yazdığın və ona uyğun bir musiqi hazırlayacaqsınız, bir, yəni hazırlayacaqsınız, daha sonra atacaqsınız odaca pulu göndərəcək. Daha sonra, yəni bu formada belə-belə davam edəcək. Və bayaq da qeyd etdim ki, Fiverr-ın proqramı var. Həmin proqrama dedim, yükləyin. Fiverr-ın proqramını da yükləməyinizi tövsiyə edirəm ki, Sizin dedim qeydiyyatınız kompüterdə olsa və siz bura hesabınızı açsaz telefonunuza avtomatik olaraq sizə yazan müştərilər telefonunuza gələcək. Və bildiriş olaraq bütün məlumatlar telefona gələcək və bu daha rahat olacaq sizin üçün bir dəti hər dəqiqə kompüterin yanında oturmağa ehtiyac olmayacaq. İş yerindəsiz, məsələn, əlavə işləmək xoşunuz. Telefonunuz yandınızda olsa, internetə qoşulu olsa, avtomatik Fiverr-da sizə müştəri yazsa, həriniz olacaq. Ona görə də telefonda olan proqramda ən az tam bildik şəkilə yükləməyinizi tövsiyə edirəm ki, çünki Buradan qazanmağın əsas məsələsi müştəri yığmaqdır. Bir dəssə bir şey dedim. Bura qədər izlənlər varsa hər kəsə təşəkkür edirəm. Bura qədər izləyən varsa aşağıya Fiverr yazsın, biləcəm ki, bura qədər izləmisiniz. Şərhləri də videonun sonlarına inşallah qoyacam. Hər videomda bu formada şərhləri qoyuram. Videonun sonlarına qoyacam inşallah. Deməli, nə qədər pul qazandıracağı haqqında məlumat verin. Fiverr-dan nə qədər pul qazana bilərsiz? Birincə günlükdür, satışlarınıza baxın. Məsələn, bayaqda qeyd etdiyim kimi qrafik dizaynında və ya da musiqi də xidmət göstərirsiniz. Musiqi deyək, ən azından bir bitin qiyməti 5 dollar, 10 dollar. Baxaq bitin uzunluğuna. 5 dəqiqəlik, 3 dəqiqəlik bitdiksə, bunun ən azından qiyməti 5 dollar, ola r 3 dollar. Yəni ortaqı xidmətlərin qiymətini, orada olan xidmətlərin qiymətini özünüz təyin edirsiniz. Yəni Fiverr-a qoymur. O qiymətlər siz istəyəsiz 1000 dollara da qoya bilərsiz bir bitin qiymətini, bir şəkilin qiymətini və ya hətta bir musiqinin qiymətini 1000 dollara da qoya bilərsiniz. Bunun hamısını özünüz təşkil edirsiniz. Yəni belə belə öz əziziyətinizə buradanda qiymət qoya bilərsiz. Yəni biri vaq proqram qoysun, məsələn, sizin 3 dəqiqəlik bir musiqiniz var. Ona proqram qiymət qoysun. Belə də deyil. Yəni baxın hər şey öz əlinizin altındadır. Biri var ki, də bir iş yerində oturursunuz, o formada işləyirsiniz. Biri də var evdən öz işinizi özünüz qurursunuz. Çox sadə bir şeydir. İnşallah Mən bu Fiverr-ın ətraflı videosun dərslik formasında çəkəcəm. 1-ci dərs, 2-ci dərs bu formada çəkəcəm. Hesab necə yaradılır, ora elanlar necə yerləşdirilir, müştəri necə tapılır? Baxın, bu, bunların hamısının videosunu mən çəkəcəm. Sadəcə indi telefondan qoşulduğuma görə ancaq danışdım burada. Çoxsu da indi gəlib mənə yazacaq ki, sən nə qədər tanışdın heç bir şey göstərmədən. Əlbəttə ki, danışacağam çünki mən bu videonu telefonla çəkirəm. İnşallah kanalımıza çıxdan abunə olun, videoya layiqatın like ki belə videoların davamı gəlsin. Davamı da gələndə də dediyim kimi kompüterdən kurs formasında çəkəcəm o formada inşallah izləyib siz də təşkil edəcəksiz o formada hesabınızı və ora uyğun öz müştərilərinizi tapıb pulunuzu qazanarsınız inşallah. İnternetdən pul qazandıran ən yaxşı saytlardan biri deyirəm həmişə dediyim kimi çünki Burada siz öz əziyyətinizi, öz birlik bacarığınızı satırsınız yoxsa geri bu boş-boş reklam izləməkdir. Boş-boş ekrana tıklayaraq pul qazandı. Bunlar hamısı boş şeylərdir. Hər videoda deyirdim, bu videoda, bu videoda da demək məşğuliyyətindeyim. Hal-hazırda baxın, ekranda Son videomma şərh yazanlar görünür. Hər kəsə buradan təşəkkür edirəm. Bu burada yazılan şərhələrə görə siz də aşağıya Fiverr sözünü yazarsanız, gələcək videolarımda inşallah sizi də mən ekrana qoyacağam. Bu formada faydalı videolarımızın davamı gələcək və kanalımızda da pul qazandıran saytların videosu var, daxil olub baxa bilərsiniz. Belə videolar üçün aşağıdan kanalımıza abunə olun və videoya like atın. Bir də bildiriş zəngində aktiv edin ki, belə videolar gəldiyində öncədən xəbər tutasınız. Gələcək videolarda görüşərik. Sağ olun, salamat qalın.